Sevgi bəzən belə zuhur eləyir ki, Allah insana möhlət verir. Allah insana möhlət verir rəhməti səbəbindən. Eyblərini örtür, dözür, uzadır, cəza vermir. Bu Allahın rəhmətidir. Amma mən nə bilim ki, bəlkə bu Allahın məkridir. Bəlkə Allah bu vasitə ilə nəzərini mənim üzərimdən çəkib. Mən hardan bilim? Mən günah eləyirəm, Allah bağışlayır. Bağışlayır demirəm. Günah eləyirəm, bəla vermir. Günah eləyirəm, gizlədir. Günah eləyirəm, örtür. Ha? Bunun iki səbəbi ola bilər. Ya Allahın rəhmətidir, ya Allahın qəzəbidir. Rəhmətidir buna görə ki, tez bağışlayır, möhlət verir ki, qayıdasan, sən rüsva eləmir, eybivi açmır. Bəzən isə cəzasıdır. Nə üçün? Möhlət verir ki, daha da yolu azasan. Çünki sən çox pis bəndəsən. Biz nə bilək hansı haldır? Onun meyarı budur. Deyir, günahdan sonra səndə istiğfar halı olmasa və bəla da gəlməsə, bu çox təhlükəli haldır. Günah edirsən davamlı, istiğfar halında deyilsən, bəla da gəlmir, rahatsan. Bu çox pis haldır, qorxulu haldır. Bu onu göstərir ki, Allah səndən nəzərini çəkib. O nəzəri qaytara bilərsən amma. Bilirsiniz, bu sözləri çox deyim ki, Allah nəzərini niyə çəkir, Allah çox mehribandır. Amma bəzi insanlar var ki, o yerə çatdırır. O yerə çatdırır ki, deyir, rəhmət çəkildi yəni bu mənada. Yoxsa Allah 5 günə, 3 günə rahatlıqla adamdan nəzərini çəkməz. Dualara baxırsan, doğrudan da hər şey hesab kitablandır, cümlə cümlə. Görün, nə gözəl. O mövzuya girəndə sonra duaya baxanda görürsən ki, bu necə dəqiqliklə deyilib. Bu məşhur duadır, bunu çox eşitmişsiniz. İndi arxasında, davamında deyəcəm. İmam Səccad əleyhissalam buyurur ki, İlahi, la tuəddibni bi uqubətik. İlahi, məni bəla ilə ədəbləndirmə. Mənə bəla verməklə məni tərbiyələndirmə. Yəni, mən günah eləyəndə, Üzr istəyirəm dönə-dönə. Heyvanları görsən zərbə vurmaqla istiqamətləndirərsən də. Vurursan, getsin o yana. Getmir də, bir də görsən. Məcbursan, onu çomaqla aparasan. İmam Səccad Əleyhissalam deyir ki, mən insan məxluqatın əşrəfiyəm, məni bəla ilə ədəbləndirmə. Bəla ilə ədəbləndirmə. Yəni, günahıma görə mənə bəla vermə. İndi, günahıma görə mənə bəla verməməyi iki səbəbdən ola bilər. İki səbəbdən ola bilər. Ya bəla vermir ki, özüm başa düşüm, istiğfar eləyim. Ya bəla vermir ki, ahirətə saxlayır. Ona görə dalıca buyurur ki, Vələ təmkur bi fi xeylətik. İlahi, məni öz məkruvə də düçar eləmə. Dalıca bunu deyir dərhal. Bəla ilə ədəbləndirmə, yaxşı sözdür bu. Amma iki səbəbdən ola bilər axı. Bəla ilə ədəbləndirmə, bəzən ola bilər ki, özün başa düşəsən də bəlaya ehtiyac olmasın. Bəzən də ola bilər ki, bəla verməsin ki, saxlasın qiyamətə. Ona görə dərhal deyir ki, mənim məkruvə salma. Bəla verməmək, sənin məkruv, məkr, yəni Allahın o nəzərini çəkməsi burada. Günahdan sonra istəyirsən isə bəla olmasın. Onun yeganə yolu üzrxahlıqdır, istiğfar eləməkdir. Amma sən günah eləyirsən dalbadal, bəla da gəlmir, çox qorxulu bir haldır. Əgər səndə istiğfar halı yaratmadısa bu, deməli Allah əzabı qiyamətə saxlayıb. Həmin o adam, danışmışam barəsində bir cavan, bir güya öz zamanında bir dindar adam idi. Həzrət Musa əleyhissalama dedi ki, mən günah eləyirəm dalbadal, heç mənə bəla vermir Allah. Bəs deyirsiniz, axı günaha görə cəza var. Mən nə qədə edirəm, mənə cəza vermir. Biraz da məğrur danışır. Gedir Həzrət Musa Allaha deyəndə, Allah ona buyurur ki, ona deyən ki, ən böyük bəlanı ona vermişəm ki, münacatımdan ləzzət ala bilmir. Mənlə danışmaqdan ləzzət ala bilmir. Yəni, bir insan günah eləyir, ona bəla gəlmirsə, arxayın olmasın. Bəlkə o bəla budur ki, bunda istiğfar halı yaranmır. Üzrxahlıq, peşmançılıq halı yaranmır. Bu özü ən böyük bəladır. Xoş o kəslərin halına ki, insan, onda o təvazu, o üzrxahlıq halı var. Yoxdursa bizdə o hal. Eybi yoxdur. Dildə deməklə deyir yaradın.
Hal yoxdan mədənən əstəğfirullah Rabbi və tübülə, əstəğfirullah Rabbi və tübülə. Davamlı bunu deyir. Dil dedikcə qəlbdə də yarana bilər. Davamlı şəkildə bunu deməklə. Əl-əl-əsəlam buyurur ki, əl-həzər, əl-həzər, əl-həzər yəni müğayət olun, diqqətli olun. Bəzən Allah günahları o qədər örtür ki, elə bilirsən bağışlayıb. Amma bağışlamayıb. Yəni çox, günah örtülürsə, diqqətli olun ha. Günah örtülürsə, bəzən görürsən ki, sən pis insan olmuşsan, əzaba yuvarlanmışsan, Allah dözür, səbr eləyir ki, birdən-birə açsın. Əbu Həmzə Sumali duasında İmam Səccad Aleyhisselam deyir, Ənəllədi əmhəltəni fəmər əvəytu. Deyirsən, o kəssən ki, mənə möhlət vermisən, mən özümə gəlməmişəm. Sən mənə möhlət vermisən, mən həmin adamam. Sən mənə möhlət vermisən, mən özümə gəlməmişəm. Və sətərtə aleyyə fəməstəxiyyəytu. Örtmüsən günahlarımı. Amma mən həya eləməmişəm. Sən örtdüyücə mən azğınlaşmışam. Örtüyü bunun üçün idi ki, arada abır həya getməsin. O örtdüyücə sən gərək utanasan ki, örtür, ayıbdır. Sən örtdüyücə deyir, mən utanmamışam. Həya eləməmişəm. Və əsqəddəni min aynikə fəmə bələytu. Deyir, sən məni gözündən salmışsan, amma heç mən narahat olmamışam. Günahlarla gözündən düşmüşəm. Amma vecmə də deyil, narahat deyiləm. Nə biləsən ki, günahlarla Allahın gözündən düşməmsən, meyyar nədir? Bəla verməməkdir. Bəla vermirsə, deməli, bağışlayıb xeyir. Heç də bəla verməmək həmişə bağışlamasının əlaməti deyil. Biz nə bilək ki, Allahın nəzərindən düşməmişik, gözündən düşməmişik. İstiğfar halımız varsa, günaha görə narahatıqsa, üzrxahlıq halı varsa deməli nəzər üstümüzdədir. Yoxdursa deməli gözündən düşmüşük, tezliklə əlac eləmək lazımdır. Dualarda var ki, sən o qədər örtdün ki, mən elə bildim ki, məni görmürsən. Günahın psixologiyasıdır bu, Allah'a and olsun. Çox incə məqamlardır. Yəni, doğrudan da insanda örtməsi nəticəsində axırda şuraltı olaraq belə bir şey yaranır ki, görmür, deyəsən heç. Belə desən, deyir, yox, Allah hər şey görür. Amma bu hiss ona hakimdir. Örtməklə bəzən elə bir şey yaranır ki, insan elə bir şey görmür. Allahın günah örtməyi, Allahın günaha görə cəzalandırmamağı təkəbbür, arxainlıq gətirirsə təhlükəli haldır. Çox pis haldır. Xəcalət gətirirsə, o örtdüyücə sən utanırsan, bağışlayırsan utanırsan, bu gözəl haldır. Onda sən nicət tapacaqsan. Bu xəcalət hissini necə ifadə eləmək olur? İstiğfarla, üzrxahlıqla. Allahın bütün rəhməti bir evdədirsə, o qapı ilə o ev bağlıdırsa, o qapının açarı istiğfardır. Mən keçən dəfə dedim, xəzinəsi sonsuzdur. Bir elə bil ki, bir, belə təsəvvür elə bir bağlı yerdədir, Allahın sonsuz xəzinəsidir. Açarını verib sənə, deyir, get nə qədər istəyirsən götür. O açar istiğfar. Təsəvvür edirsən, bir zəngin adamın varı dövləti var, açarı verib, deyir, nə ürəyin istəyir, nə qədər istəyirsən get götür. Sən də arxain yaşayırsan, açar əlində, nə qədər ki, açar əlindədir. Bu da belədir. Allah deyir, bu xəzinəmin açarını verdim sənə. Aç nə qədər istəyirsən rəhmətimdən, fəzlimdən götür. O açar istiğfardır. Üzrxahlıq eləməkdir, üzr istəməkdir. Üzr istəməyin mənası bir üstünədir, bağışda. Yəni bilirəm ki, rəhmətimdən gizlətmisən günahlarımı. Qəzəbindən yox. Sən də rəhmətindən gizlətmisən dedinsə, deyir, zənnün nədirsə elə də davranacam. Zənnün nədirsə elə də davranacam sənə. İnsan ərməlidir Allahın qabağındakı xoşbəxt olsun. Ərmənin ən optimal, ən ağrısız, ən gözəl, ən şirin yolu istiğfardır. Obur yollar çətindir. Bəlalar çətindir.